Nə qədər özümüzü sənin səsinlə, sənətinlə bəxti gətirmiş tamaşaçı kimi hiss edirəm. Bir o qədər də səni bəxti gətirmiş. Bəli, bayaqdan danışırıq ki, insanın yarı, yoldaşı onunla eyni havanı daşıya bilsin, yaşaya bilsin, bəli, yanında ola bilsin. Həm sənət baxımından, həm məişət baxımından. Bəli, bu baxımdan mən səni də şanslı bir insan hesab edirəm. Çünki yaradıcı insanla bir evdə yaşayan insan gərək onun fanatı olsun. Mən təsəvvürümə gətirmirəm ki, başqa cür olanda hansı faciələrə səbəb olur da. İndi sən ifan zamanı hamımız burada duyğulandıq. Bir hallara düşdük ki, bir tamaşaçılar gördü, bir də biz bir-birimizi hiss elədik ki, burada hansı enerji... Yürək təmiz olsun ki, o duyğu da olsun da. Yəni, yürək təmiz insan duyğulanır da. Yürək də gözəl olmalıdır, yürək də gözəl. İndi bilirsiniz nəyi təsəvvür edirəm? Təsəvvür edirəm ki, gör bu mahnının yaranması zamanı, bu mahnı nə qədər oxunmalıdır, məşq olunmalıdır. Biraz belə, biraz belə. Gör, neçə dəfə bir mahnıya qulaq asmalısan. Və bütün bunların hamısı sənin yanında ola-ola, eşidə-eşidə, sən həyat yoldaşın, bizimsə əzizimiz, ürəyimiz, sevimlimiz, gözəl insan Toma xanım göz yaşlarına boğuldu burada dayana bilmədə. Mən onda başa düşdüm ki, onun üçün gözəl musiqi nə demək ki, onunla bərabər hər dəfə o hissi yaşayır. Ayaq üstə alqışlayıram Toma səni. Allah canını sağ eləsin. Yaxşı ki, varsan. Hər zaman var olasan. Öpürəm səni. Mən də xoşbəxtəm ki, yəni Fəmila ilə bizim... Çox xoşbəxtsən. Bu xoşbəxtliyini qədrini biləsən. Allah yazıb. Yəni, mənim sənətimdə onun çox böyük zəhməti var, əməyi var. Tək mən bunları eləyə bilməzdim və mənə elə gəlir ki, heç bu səviyyə də gəlib çata bilməzdim. Çünki insan həmişə özünü görə bilmir və mənim elə bir, necə deyim, bu sənətimdə bu yerlərə gəlməyim, bu potensialımı bu qədər inkişaf eləməyi onun mənim həm sənətimə hörmətidir, həm mənə olan istəyidir, həm də ki, çəkdiyi çox böyük zəhmətdir. Nə qədər sözlə desən də bunun əvəzini qaytarmaq olmaz. Sən onu işinlə sübut edirsən. Biraz ağlamalı yox, biraz sevindirməli mahnılar atmaq lazımdır.